hər vaxtınız xeyir olsun, əziz basketbol sevərlər. Siz basketbol verilişinə baxırsınız və yenə də maraqlı mövzularımız var, maraqlı qonaqlarla birlikdə. Bəzə qeydim ki, Azərbaycanda artıq 6-cı tura yekun vurulub, həm də buna uyğun olaraq söhbətimiz olacaq. Növbəti Amerikalı basketbolçu bugün studiyamızın qonağıdır. Həmçində NBA-də növbəti oyunlar keçirilib artıq 5 həftə, bir aydan çoxdur ki, NBA-də də mübarizə davam edir və bundan əlavə Avroliqada da artıq 8-ci tur geridə qalıb və bugün artıq Avroliqada növbəti maçlar keçiriləcək. İstərdim sizi qonaqlarımla tanış edeyim. Bugün studiyamızın qonağı Xırdalan komandasının Amerikalı basketbolçusu Devin Pullum'dur. Hoş gəlmişsən, welcome. Nice to meet you, thank you. Thank you for having me. Və həmişəki basketbol mütəxəssisləri deyək olar artıq. Sənan Əliyev, Azərbaycan Basketbol Federasiyasının mətbuat katibi, eləcə də basketbol mütəxəssisi, həm də bizə tərcümədə kömək olan, həmişə öz köməyinə əsir gəlməyən Ruslan Qurbanov da bizimlədir. Xoş gördük. Salam millə. Ənənəvi sualla başlayacaq. Təbii ki, mövzular var. Azərbaycan çempionatı haqqında onu qeyd edə bilərik ki, nəhayət ki, zirvə komandası Astara təmsilçisi zirvə öz qələbəsini qazandı. Elə buradan əgər bizə baxırsa, Zoe Tyson'ı bu qələbə münasibəti ilə təbrik edirik. Bundan əlavə, təbii ki, biz Xırdalan komandasının oyunlarla danışmalıyıq. Çünki hal-hazırda studiyamızın qonağı son qazanılan qələbədə böyük pay sahibi olub. 23 xal toplayıb, 7 reboundla yadda qalıb Devin Pullum. Oyun barəsində danışacaq, son anla bağlı, ümumiyyətlə, çempionat haqqında danışacaq. Amma həmişə olduğu kimi, hansı sualı veririk? Yəni, bura necə gəlib? Yəni, əvvəlki kariyası harada olub, necə gerçəkləşib və Azərbaycanda kimdən təklif gəlib, bu barədə məlumat versin. Ümumiyyətlə, özü barəsində danışsın əvvəlcə. Devin, can you, you playing in schools, in mm-hmm. universities in USA? We want to know a little bit about you, okay. About your basketball career, who invite you to our league, how it's happened. So I started college, I went to Eastern New Mexico. It's a D2 school in Portales, New Mexico. And then I played there for 3 years. COVID happened, so I got 2 more years of college because we got an extra year, and I transferred to Rogers State. Məktəbli olaraq New Mexico-da başlamışam, amma bu COVID-lə əlaqədar sonra 2 il əlavə olaraq mən deməli orada oynayan halsa oldum. Yeah, and I played there for 2 years, had 2 pretty good years, and then after that, kind of in the summer, I was just pretty much looking for an agent, just to really go anywhere, and I got a good agent. Got with a good agency that I kind of met through some friends, and I mean, my agent found this place. He's from Turkey, and the GM, Evren, for our team is Turkish. Mm-hmm. So they knew each other, and from there, I got on the team. And agentliklərə müraciət elədim və agentliklərdə elə oldu ki, Türkiyə, deməli, liqasına da maraq göstərənlər bizimkilərin arasında müəyyən bir tanışlıq var idi deyə. Elə oldu ki, bura gəldi. Və çempionat arasında bir fikir bildirsin. And your opinion about our league? What's your thing? You never played in Europe? No, I never played in Europe, but this is a brand new experience for me. I've never even, this is my first time going out of the country, so. İlk dəfə şansa başqa ölkəyə gəlmişəm və belə deyək də, profesional olaraq ilk dəfə ki. Ölkə haqqında da belə məlumat olmayıb, mən biləyəm. Yox, indi məsəl üçün əvvəlcə qonağımız, maşallah, bir neçə ölkədə olsa da təcrübəli idi. Amma bir də tamaşaçımıza izah eləyək. Rookie, yəni yeni basketbola başlayan. Bəli, çaylaq, çaylaq, yeni başlayan. Bəli. Yeni başlayan, yeni başlayan. İlk praktikasıdır, ilk təcrübəsidir. Ümumiyyətlə professional basketbol oyunçusu kimi. Ki Azərbaycanda, yəni hər halda yaddaşında da hər halda yaxşı qalar. Yəni komanda yoldaşları ilə yəni ünsiyyət qurmaqda və yaxud oyun zamanı how you communicate your mates in the game? It's not difficult to play here. No, it's not difficult. I think communication, we have a coach on our staff that speaks pretty good English, so he kind of translate everything. And coach speaks a little bit of English, so he kind of translated. And our teammates also, it's like eye contact and or maybe just like demonstration, you know? Yeah. It's more physical activity than words. That's enough for you. Yeah, that's all. Yeah, that's all I need. Deməkdir ki, komandada məşqçi
deməli, biraz ingilis dilini bilir və hesab edirəm ki, oyuncularda da mənə ötürülən informasiya tam bəs eləyir ki, mən başa düşürüm ki, yəni oyunda nə baş verir. Çox rahatdır demək istəyir ki. Arada yəni yerli oyuncularla çətinlik olur. Mən Şəhər zamanında görmüşəm. Bizim o hansı ki, oyuncularımız set hücumunda biraz problem yaşayırlar. Orada Devin arada əsəbləşir onlara qarşı. Hə, olur. Son oyunda Şəki komandasına qalib gəliblər və bayaq da verilişin əvvəlində də qeyd etdim ki, Devin Pullum həmin maçda 23 xal topladı və 7 reboundla yadda qaldı. Komandasından məsullar oyuncusu oldu. Və komandasının perspektivləri haqqında nə düşünür? Yəni komanda onun fikrincə çempion komanda üçüncü pillədədir. Yəni güclü komandalar hansı komandalara hesab edir və özlərini favorit sayırlar mı? Devin, look, you are on the fourth place now in the league. Mm-hmm. Okay, what do you think about favorites? We lost some games we shouldn't have lost. I can say that, but I mean to be at this point in the season is to still be alive and be in fourth place and still have a chance to move up and be at the top when the playoffs start. That's what this regular season is for, is to get the best positioning for the playoffs so we can put ourselves in the best position to win. And demək istəyir ki, axırıncı oyunlarımızda da məsəl üçün elə oyunlar var ki, uduzmalı deyildik. Mm-hmm. Ümumiyyətlə hədəfimiz odur ki, elə sezon boyu oynadıqca yaxşı yerlərə çataq. Bəs ümumiyyətlə Bakı şəhərində yəni özünü necə hiss eləyir? Yəni boş vaxtlarında darıxmır mı? How you feel now in city, Baku? You walking? How you spend your time? Yeah, it's new. When I first got here, I was a little like nervous just because I had never been out of the country, but it's been cool. I'm really a guy, I don't really go anywhere, so I'm in the house, but I have definitely been out and walked. The city is super nice. My apartment is in the middle of the city, so it's really nice and I get to good views and I like it. I'm not having any problems. Qaldığım yerdə ilk gəldiyim ölkədir deyə biraz əsəbləşirdim, biraz yəni amma qaldığım yer şəhərin tam mərkəzidir. Zaman fərqi. Hə, şəhər tam mərkəzidir. Şəhəri çox sevirəm. Çox gözəldir. İndi öyrəşmişəm demək istəyir. İlk gəldiyim günlərdə biraz deyil əsəbləşirdim. Xırdalandaydı da doğrusu ona görə yəqin ki, kiçik qəsəbə idi ora Xırdalan. Hə, indi mərkəzdə qalır. İndi Bakının mərkəzində qalıblar, bəli. Başqa Amerikalı basketbolçular arası necədir? Hətta rəqib komandadan da ola bilsin, bəlkə tanışları var. Açığı biz gəlməmişdən qabaq biraz danışdıq. Aha. Çoxları bir-birlərini də tanımırlar. Aha. Eyni ştatdan olan bəzi oyuncularla belə əvvəldən tanışdılar deyə. Məsəl üçün, bizim üçün biz gedirik xarici ölkəyə, Azərbaycanlı görən kimi tutardır, dəxli yoxdur da, hamı qardaşdır. Amma burada biziz, burada elə deyirlər. Soruşur, sən onu tanıyırsan, deyir, mən tanımam onu. Bəli, bəli. Həm də böyük ölkədir, ştatdan çoxdur. Hə, çox böyüklər, bəli. Sol oyunda 6-3-3 yatır. 6-3. Yeah, in the last game you shooting times, six scored times, 3 points, and that's why you were winning. Onun əsas özəlliyidir. You like shooting threes, or it's a part of game? It's a part of coach. It's just a part of the game. I don't really go into a game saying, hey, I'm gonna shoot and make this many threes. But they were playing zone, so I was getting a lot of open looks. So yeah, coach tells me to shoot when I'm open, so I just shoot the open shot. Yəni, məşqçi dediksə, boşsansa, görürsən ki, ata bilirsənsə, atmalısan, deyil mən elə yanını. Fürsətdə istifadə elədim, attım. Və zədələndi Tərlan, bir də xoşa gəlməz faktı olur ki, ayağına zədələndi. Amma gələn oyunu oynaya bilər, indi məşqçinin qərarıdır. Mən izləyirdim oyunu, zədələndi. Son tur barəsində sizinlə söhbət edin, sənəm. Buyur ki, yəni, 6-cı tur barəsində ümumi fikir öyrənim səninlə. Ümumi fikir, mən deyərdim ki, çempionat həqiqətən də keçən verişimizdə olduğu kimi danışdıq burada. Maraqlı çempionat gedir. Azarkeşləri görə bilirik arenada. 6-cı gün xüsusilə kifayət qədər azarkeş gəlmişdi oyuna. Ruslan da oradaydı, mənimlə bərabər oyunu izlədi. NTD Gəncə komandaları arasında gərgin mübarizə keçdi. Artıq NTD 8 xal fərqi ilə irəlidə idi. 89-86. 8 xal fərqi, NTD deyirəm, üzr istəyirəm. Gəncə komandası 8 xal irəlidə idi. Lakin sonradan NTD az qalmışdı comeback eləsin. Lakin NTD-yə 2 dəfə şans gəlsə də Gəncə komandası yekunda parketdən qalib ayrıldı. Daha sonra Zirvə Astara Neftçi komandasının oyunu izlədik və Zirvə Astara nəhayət ki çempionatda ilk qələbəsini qazandı. Şəhriyar Əsgərovun yetirmələri. Zahar Paşayevin oyunu Ruslan bir qədər daha ətrafa danışar. Oyunu daha diqqətlə izləyən azarkeşlər arasında idi. Çempionatın ümumi mənzərəsi oyunların bərabər səviyyədə getməsi bizə çox xoş
xoşdur. Yəni o qədər də fərq balans pozulmur. Oyunlar yaxın gedir bir-birlərinə. Elə yalnız sonuncu oyunda Devingin qarşılaşmasında fərq bir qədər böyüdü. Şəki komandası onların da əsas qeyd etdiyimiz kimi oyun qurucuları klubdan ayrıldığına görə onlar problem çəkdilər və başda Devin Pulum olmaqla Şəki komandası kadrlarda görürük. Həmin oyunda məğlub oldu. Anar Hacı, 20 xal, 8 ribandı yadda qalıb Şəki komandasında. Yerli oyuncumuz, bəli, veteran basketbolçu, yaxşı oyunu maç edirdi. Lakin Devin Pulumun 6 dəqiq üçlüyü, ondan sonra içəriyə çox rahatlıqla keçə bilirdi bu oyuncu. Rahat xallar qazana bildi. Üstəlik komanda yollaşıları da yaxşı təzir başladı. Endri Korum başda olmaqla. Onlar qalib gəldilər. Təbrik edirik Xırdalanda keçilərini. Xırdalanda Endri Korum, Damon McDowell, Devin Pulum, Andre Adams, 5 olmalı. 6 idi, biri ayrıldı. Charles Eaton, 2019-cu ildə ölkəmizdə çıxış etmiş basketbolçu, son Azərbaycan çempionu. Ayrıldı ailə məsələlərinə görə o da və oynamaq da istəyirdi açıqla. Məşqçilə, yəni profesionaldır, oynamaq istəyir. Oynat salınmayacağı təqdirdə ölkəsinə qayıtmaq istədi və belə də baş, oldu ki, o öz ölkəsinə qayıtdı. Həm də bir nəsə məsələsi var idi, problemi var idi. Yəni 5 Amerikalının yollarına davam edirlər. Mən inanıram ki, Xırdalan komandasında hər şey düzgün qurulub, işlər düzgün gedir. Türkiyəli baş məşqçi var komandada. Darüşşafaqada işləyib bizim verilişində qonaq olub. Tahir Mirzənin qonaq olub. Bəli, bu verilişin ötən proqramlarında. Və Türkiyəli iş adamları, həm hansı ki basketbol iş adamları orada düzgün komanda formalaşdırırlar və Xırdalanın ən böyük məqsədlərindən biri play-off-a düşüb oradan çempionluğa oynamaqdır. Yəni bu məqsəd Yəni Devin Pulum olsun, Andrew Corum olsun, yəni belə oyunçular həqiqətən də keyfiyyətli oyunçulardılar və Xırdalanın izləyəcəyi biz növbəti turlarda da. Ruslan, sənin də fikirlərin önəmlidir. Nə əlavə edə bilərsən son turla bağlı, Azərbaycan çempionatı ilə bağlı? Hətta tribunlarda artıq uşaqlar da gəlirlər, onlar da seyr edirlər. Bəli, biz burada həmişə xahiş edirik ki, oyunlara gəlin, baxın, sağ olsun, millətimiz gəlirlər. Və Neftçi komandası 3-cü məğlubiyyətini aldı. Güclü təbliğat gedir hal-hazırda. Bəli, bəli, basketbola həvəs artır. Burada sənin özündə rolun böyükdür, sənanın da biz həmişə burada qeyd eləməliyik bunları. Mən bir şeyi qeyd eləmək istəyirəm ki, əgər biz istəyiriksə bizim liqa inkişaf eləsin, biz özümüzdən başlamalıyıq. Məğlub olan komandalar mütləq intervyu verməlidir. Bundan uduzmusan deyə, məyus olmusan deyə, məsəl üçün bir balaca, mən başa düşürəm, o psixoloji vəziyyət insanda o vəziyyət deyil ki, müsahibə versin, amma biz inkişaf eləməliyik, əziz dostlar. Əgər biz istəyiriksə ki, biz də Türkiyə liqası kimi, Rusiya liqası kimi, belə də möhtəbər bir liqalar olaq deyə, oyunçular öz üzərində işləməlidir. Müsahibə verilməlidirlər. Oyunda, misal üçün, belə deyim, elə komandalar var ki, onların azarkeşləri öz komanda, belə deyək, misal üçün, Neftçi komandasının azarkeşləri Neftçi komandasının iki xallıq atış atanda səs-küy salırlar. Əksin olmalıdır, sərbəst atışlarda. Əksin olmalıdır, bunları öyrətmək lazımdır azarkeşlərə. Bir balaca biz basketbolu, belə deyək də, kütləyə onun olduğu kimi təqdim edir. Bölgələrdə də artıq bu üzrə işlər gedir və Şəkidə olacaq oyun. Bəli, tamaşaçılara bəli nəzərə çatdırmaq istəyirəm bazar günü. Bizə kim baxır Şəkidən? Gedin baxın oyuna. Bəli, Şəki komandasının seçicilərini Olimpiya İdman kompleksinə dəvət edirik. Sabah komandası ilə Şəki komandası Şəkidə, daha doğrusu ev sahibi Şəki olacaq. Şəki Olimpiya İdman kompleksində üz-üzə gələcəklər və növbəti artıq hədəf Gəncənin Gəncədə zirvə Astaranın Astarada rəqiblərini qəbul etməsi olur. Yəni, bizim komandalar tək sərhədçidə yox, bölgədə də oyunlar olacaq və bölgə azarkeşləri, region komandasının azarkeşləri öz oyunlarını gəlib arenadan izləyə biləcəklər. Bir də Tarlan, qısa onu əlavə eləmək istəyirəm. Ruslan qeyd elədi, həqiqətən də o azarkeş məsələsində yavaş-yavaş düzdür. Bizdə yəni, adətənələr əvvəlcə olub Rimasın vaxtında, onda da azarkeşlər, yəni o da bir şablon olmamalıdır ki, hər dəfə onu deyək ki, Rimas da belə olub, indi belə deyil. Yəni, insanlar öyrənməlidir, bu bizim proqram elə maarifləndirici bir proqramdır. Ondan əlavə, orada digər komandanın azarkeşləri, həmin komanda doğma ev sahibinin azarkeşləri, fərqi yoxdur, ümumiyyəm, yəni Azərbaycan çempionatının inkişafına yanaşır, istəyir çempionat inkişaf edəsin və azarkeşlər o sərbəst atış atanda Ruslan qeyd elədiyi kimi, onlar o faktlar düzələcək və mən bir daha bu sözlərimi əlavə eləmək istəyirəm, yerli oyunçular. Yerli oyunçular artıq komandada oynamalıdır. Mən indi son günlərdə bir xəbər aldım. Sabah komandasında mənim məlumat aldım həmin oyunçunun özündən. Nicat Məmmədli adında oyunçu var idi. Və o komandadan ayrıldı. Nəyə görə? Həvəskar liqasına üst tutdu. O həmin liqada vaxt almadığına görə bizim çempionatda.
Yəni bu tək də Amerikalı olan da bir iş deyil. Yəni Amerikalı basketbolçular gəlsin, hər bir şey yaxşı olsun. Məsələn komandada yerli lokal oyunçular olmalıdırlar ki, yerli oyunçular. Ölkəyə basketbolçu qazandırmalı. Bəli, basketbolçu mən deyərdim ki, bax o oyunçulardan da biri Nicat oldu ki, komandadan indi ayrılıbdı. Həvəskar liqasında özünü istəyirdi ki, daha çox vaxt alsın, daha çox formada qalsın, tonusda qalsın və növbəti mövsümdə bəlkə də hansısa bir komanda onu həmin həvəskar liqada statistikasını görüb cəlb edəsin. Məsələn, onların səviyyəsi daha yüksək olmalıdır ki, yəni bizim basketbolçular onlara baxıb nəsə götürə bilsinlər. Bəs qonağımızı bəs indi onu gedirəm, Devin Pullum bizim ölkəyə Ruslan tərcümə edir onu. Devin Pullum bizim ölkəyə gələn Tarlan. Tam səmimi deyirəm, həqiqətən deyirəm, ən istedadlı point qardlardan biridir. Yəni doğrudan da onu xırdalan komandasına saxlamaq olduqca çətin olacaq. Trampolin kimi həqiqətən də yaxşı istifadə edə bilər. 3 ən yaxşı liqanın oyun qurucularından gənclərin oyunçu Colin Turner adını çəkə bilərəm. Devin Pullum və sərhədçidə Brandon Miller var. Həqiqətən də yaxşı oyunçudur. Boyu bir qədər kiçikdir, fiziki cəhətdən yaxşı olsa da, amma boyu qədər biraz kiçikdir və Rashard adını çəkmək istəyirəm. Krikşenk NCAA oyunçusudur. NCAA oyunçusudur həmin oyunçu. Və Devin Pullumu bax burada bizim oyunçular. Devin Pullum son oyunda 28 xal 5 məhsulda çıxmalı. Bəli, komanda yoldaşı var Devin Pullumun. Yığma komandamızın üzvüdür. Fikrət Ələkbərov Ruslan axırıncı oyun baxdı. Fikrət your teammate. Fikrət Ələkbərov number 4. Yes. Fikrət Ələkbərov oyun qurucudur. Eyni mövqeydə oynayırlar. Onu əvəzləyən oyunçudur Fikrət Ələkbərov. Bax indi izləyirsə bizi oyunu rəqabətə bəli, rəqabət olmasa da hansı ki özü də bilir ki bəlkə də o Devin Pullumdan zəif oyunçudur. Amerikalılar amma stimul var da. Amma ondan öyrənməlidir nələrisə. Devin, what's your opinion? What the weak traits of our local players? I think the difference that I notice is probably just the athleticism isn't the same as like the American game, just jumping, speed. Everybody here is first step. Yeah, first step. The quickness and exactly. The thing I do notice though is everybody is skilled. Everybody has good footwork. Some guys aren't the best at handling the ball, but footwork, being able to pass, shoot, just like fundamentals, they have that here. But some of the more maybe the more flashy and the more like athletic and the exciting plays. That would be the thing that. Mən soruşdum ki, əziz tamaşaçılar, bizim yerli oyunçuların misal üçün zəif cəhətləri nədir? Deyir ki, yəni oyun stilinin fərqidir. Bizdə Amerikada daha çox sən oxbanırsan, qaçırsan, çox sürətli oynayırsan. Atletik cəhətdən hə, yəni bir balaca fərqimiz var, amma top qəbulunda desən fərq var. Ümumiyyətlə, yəni xüsusi top alışları var. Yəni ümumiyyətlə dribbling bunlarda çox güclüdür. Yəni ball handler. Yəni o topa sahib olmaq və topa sahib olmaq çox güclüdür. Və onu demək istəyərdim ki, hal-hazırda yəni bizim bədən quruluşumuz yəni elə bir stildə deyil. Çox az Avropalılar ümumiyyətlə aiddir. Nəyə görə Avropada Maccabi Tel Aviv'in bütün heyəti Amerikalılardan ibarətdir? Nəyə görə? Very important. First step very important. Bu dəqiqə müasir dövrdə birinci addım basketbolda çox hədsiz önəmlidir. Onu deyək o steps məsələsi. Luka Doncic sən denə elə dostumuzun, qonağımızın Doncic-dən də birə-bir oyunu olub. Bəli, bunun özü də maraqlıdır. You played against Luka Doncic? Yeah, this summer I played in an open, like an open gym with him. Yes. Yəni məşqdə oynamışam deyir ki, bir yerdə. Tim Hardaway Jr. Açıq məşq olur, Amerikada olur elə şeylər. Açıq məşq eləyir və qoşula bilərsən. Elə ona gələcəkdim ki, məsələn, hansı məşhur basketbolçularla əlaqəsi olub və yaxud hələ də var? Dostu var, bizə dedi verilişdən əvvəl RJ Hampton. Your friend, RJ Hampton. Orlando Magic-də oynayır. O əsas heyətdə də çıxış edir. Əsas heyətdə oynayır. Ondan bir, belə deyək, bir məktəbdə oxuyublar. Dediyinə görə bir məktəbdə oxuyub. Və indi danışsın, bəlkə də başqa oyunçular da var, Ruslan. Like, you know, Zao, nədir onu? RJ Hampton. Yox. Zion Williamson. Zion Williamson. Zion Williamson playing with John Morant in the same school, you know? Yeah. And sometimes when Ja is not a star, Zion is tag him in the Twitter. Look for my guy, look for my guy. Yeah. You know, what do you think maybe your schoolmate tag you in Twitter, maybe sometimes. Yeah, sometimes they'll tag us in some stuff, but I've been out of high school for a while now, so I keep up with some of the stuff, but I'm not really in touch all the way. But me and RJ are super cool. Like we stay in touch. I just talked to him on FaceTime like 2 nights ago. So
Like flash player, flash. Yeah, like. Mən soruşuram ki, misal üçün, Zion Williamson'dan Ja Morant eyni məktubda oxuyublar və Za Twitterdə məşhur olanda, məsəl üçün, Ja'nı həmişə qeyd edirdi ki, buna da baxın da, bu da yaxşı oynayır, buna da baxın. Onun səbəbinə baxın, Ja Morant'a. Belə, belə fikir veriblər, deyirəm, bəs ola bilər ki, sənin də dostun səni tag eləyər. Gülürdür ki, elə momentlər ola bilərlər, səs olur ki, mənlə oyuncu göstərdim. Və oynamaqları tərlan çox böyük faktdır ki, Doncic kimi insanla praktikada birə-bir də oyun oynayıb və təcrübə çox böyük şeydir həqiqətən də. Yerli basketbolçularda məsələn yaxınlaşıb nəsə soruşan olur mu? Yəni komandada. Çox gözəl sualdır, bəli. Bəli, nəsə öyrənmək, bəli, ona yaxınlaşan bəli. Olur mu və öz komanda yoldaşlarından? Yəni bir məsləhət almaq, hansısa bir hərəkəti yerinə yetirəndə Devin Pulomdan məsləhət alırlar mı? Bir you Amerikalı have a, basketbolçu. Local players which now your teammates do you feel they want to learn from you some tricks or yeah, so Fikot, Ramiz, both of them are really young. They're both 18. So, like, they ask me questions. When I talk to them, they listen to me. They want to know, and they're good. They learn, and they ask questions. Uşaqlar həmişə maraqlanırlar. Mən də deyir, bildiyimi yanı izah edirəm uşaqlara. Bəli, bəli. Azərbaycan çempionatı haqqında və qonağımızla bərabər müzakirələr apardıq. İndi istərdim biz fasiləyə ayrılaq, sonra artıq qaydandan etibarən biz NBA-də artıq toxunacağıq. NBA maçlarında da maraqlı oyunlar keçirilməkdədir və gəlin fasiləyə ayrılaq. Bəli, fasilə bitdi. Verilişimiz davam edir. Biz artıq NBA ilə davam edirik və NBA-də artıq 5-ci həftə geridə qalıb. Boston Celtics 9 oyundan sonra məğlub olub. Bunu da qeyd edək. Maraqlı nəticələrdən biridir və əvvəlcə qonağımızdan soruşaq. Ölkəsini dəyişib, artıq Amerikada yaşamır. NBA maçlarını əvvəl kimi izləyə bilirmi? Çünki vaxt fərqi var. Yenə dediyi kimi, o birisi bizim qonaqlarımız kimi də YouTube üzərindən baxır. Ancaq highlightslara baxır. Ümumiyyətlə, bu mövsüm barəsində NBA izlədiyi qədər nə deyə bilər? What do you think about NBA now? About favorites? Tam izləyə bilmir amma. You like LeBron, okay? Do you think they can play in the playoffs or? I think the NBA is at an all-time high right now. There's a lot of guys, a lot of good players. Every team has a superstar now. Now in the NBA, if you don't have like two superstars and a supporting cast, you can't win games. And my favorite player is Damian Lillard. He's been that for a while. I kind of when I go to the gym and work out, I kind of try to work on some of the things I see him do, and LeBron James is just, you know, Damian he's LeBron. Qeyd eləyir, Damian Lillard'ı sevir. Texas'dan da Damian səfirləyəm sən? Yo, Damian Lillard Kaliforniya'dan. Kaliforniya'dan. Sevdiği oyuncudur, LeBron sevdiği oyuncudur. Ümumiyyətlə izləyir NBA-nı. Demək istəyir ki, əvvəlki kimi deyil. Yəni, bu dəfə hər komandada ulduzlar və ulduzların hesabına komandalar çox yaxşı oynayırlar. Ona görə indidən heç nə deyə bilmir. Hansı komandaya bəyə? Xüsusi pərəstişkarlıq və ümumiyyətlə yoxdur. Yəni, and your favorite team? For me, I'm from Dallas, so Texas. I like Dallas, but I wouldn't say it's my favorite team. That's just, I mean, that's the home team. That's where I'm from, so I cheer for them. But I've always been a guy, LeBron's whole career, whatever team he goes to, I pretty much cheer for them. So right now, I'm sad to say that I cheer for the Lakers, even though they don't look that good this year, but. Dallas. Baxmayaraq ki, Dallasdandır, deyir, amma neçə illərdir mən məcburam Dallasın tərəfini tutam, onlarda elə bir şey var. Yəni, sən bu şəhərdənsənsə, komandanı tutmalısın. Sən soruşmaq lazımdır ki, basketbolçu kimi Lakers, yaşı da azdır. Lakers'ın tərəfində. Dirk Nowitzki-ni izləyə bilib mi? Yani. Soruşduq, izləyib, demək olar ki. Çempionluqları izləyib, bəlkə bizlərə xeyli danışır. O var da, yəni izləyibsə, biraz danışar bizlərə. Dirk Nowitzki-nə, o vaxtki Dallas'dan, Jason Kidd-dən, məsələn, J.J. Redick var. 2011-ci ilə çempion olmuşlar olar. Miami ilə mübarizələr haqqı. Nowitzki, about Kidd. Last titles. I was, when Steve Nash was there, I was really young, so I don't really remember that time, but Or early Jason Kidd's career, but like when they came back in, what was it, 2011 when they won the finals, I was definitely like there for that year. Jason that was a, finallarına baxırdı. Jason Kidd, Dirk is the greatest Maverick ever, obviously. Luka Doncic is probably on his way, but
I mean, Dirk is a legend in Dallas. They have a whole street named after him downtown. Nowitzki dəhşətdir, amma onun yolunu davam edən Luka'nın... Əfsanə sağlar Dallas'da. Əfsanə sağlar və Luka'nın yolunu davam edilməyə hesab edilir. Və bir sual vermək lazım, Tərlan. Necə düşündür? Yəni, Nowitzki'nin etdiyini Doncic edə bilərmi? Yəni, o gücə malikdirmi? İnanır mı buna? And Luka and Nowitzki, they play in the different positions. What do you think? Can Luka beat Nowitzki's results? Oh, yeah, for sure. I think Luka's career, the way his career started, is way better than what Dirk's career started. Luka is on the pace of like LeBron numbers because of the stats he put up his rookie year and so on. So he's definitely any like numbers in the Mavericks history, Luka Doncic will have all of them by the end of his career. Ümumiyyətlə demək istəyir ki, yani rookie kariyerasından başlayaraq, yani Luka möhtəşəm nəticələr göstərir. Mən düşünürəm ki, çox rahat Dirk'in nailiyyətlərini belə deyək də üstələyəcək. Və bir məşhur sual var, onu vermək istəyirəm. Texasdan olan insanlara həmişə belə bir sual verirlər, xüsusilə Dallas bölgəsində olan insanlara. You fan Dallas Cowboys or Dallas Mavericks? The Cowboys, I don't really have a favorite NFL team, but I mean, I cheer for whoever the good players play for, so I mean, I like a few of the Cowboys players, but I'm not just a huge fan of the Cowboys. Dəhşətli fan deyiləm. Sənan Amerikan məşhur futbol komandası var Dallas'da, Cowboylar. Onları soruşdu. Hansını daha çox məşhurdur sən dünyada? Ən varlı klubdur. Amma belə deyək də, indi Amerikan futboluna kim baxır? Bizim regionda baxan demək olar ki, ancaq elə özləridir. Bizimkilərə oyun çatmır. Həm də özü basketbolçudur. Dedi, yəni dəli fan deyiləm, amma əlbəttə ki, oradakı tanınmış adamları tanıyıram və onların oyunlarına hörmətim var. Bəli. Süjətə baxa bilərik, yəni ki, ilk süjətimiz olacaq NBA ilə bağlı. Gəlin seyredək, sonra studiyayla müzakirəmizi davam etdirəcəyik. Milli Basketbol Assosiasiyasının müntəzəm çempionatında mübarizə davam edir. Bundan əvvəlki oyunda turnir cədvəlindəki ən yaxın rəqibi Utah Jazz'a bir xal fərqi ilə uduzaraq liderliyini əldən verən Phoenix Suns New York Knicks ilə üzə gəlib. Bütün periodlarda rəqibinə heç bir şans verməyən Phoenix basketbolçuları yekunda 116-95 hesabı ilə qalib gəliblər. Məğlubiyyətə baxmayaraq, New York Knicks'in heyətində Jalen Brunson 27 xal, 3 rebound və 3 məhsuldar ötürmə ilə seçilib. Günün ən maraqlı qarşılaşması isə Dallas'da keçirilib. Burada yerli komanda Mavericks doğma meydanda Denver Nuggets ilə üz-üzə gəlib. Fasiləyə də azarkeşlər başa-baş mübarizə izləyiblər. İlk period 25-25 hesablı heç-heçə ilə yekunlaşıb. Sonradan təşəbbüsə əl alan meydan sahibləri əsas fasiləyə bir xal fərqli üstünlüyü ilə yollanıblar. 56-55. Üçüncü periodda Denver basketbolçuları irəli keçsə də Dallas klubu sonuncu hissəyə dəyə rəqibin fərq yaratmasına imkan verməyib. Son saniyələrdə Jason Kidd'in kollektivi 97-97 hesablı bərabərliyi yaratsa da Theo Pinson komandasına qələbə qazandırıb. Dallas Mavericks, Denver Nuggets 97-98. Bəli, süjəti seyr etdik və sənansa ilə davam edək. Yəni, Boston məğlub oldu. İlk belə yadda qalan amil budur. Nə deyə bilərik Boston'un məlumiyyəti haqqında? 9 oyundan sonra məlum oldu. Bəli, Chicago Bulls komandasına bugün səhər keçirilən oyunda onlar məğlub oldular. Chicago Bulls komandasına oyuna favorit qismində çıxmamışdı. Lakin Boston Celtics komandası oynadığı oyun tərzi ilə ötən mövsüm finallardan qaldığı yerdən, mən deyərdim, davam edir. Yenə də Jason Tatum, Brown, Marcus Smart, John Mazzulla'nın işini qiymətləndirmək olar. Baxmayaraq ki, Dokan ayrışından sonra ona 121-107 hesabı. 121-107 hesabı ilə bəli, Chicago qalib gəldi. Lakin Boston komandasından əlavə mən Dallas Mavericks komandasından, yəni qonağımızın olduğu ştatın komandasından bəhs etmək istəyirəm. Luka Doncic 50-ci triple-double-nı reallaşdırdı. Yəni 50-ci triple-double-nı reallaşdırdı. Artıq məşhur şəxslərin arasında Luka Doncic'in adı var. Kiçik ölkənin böyük ulduzu, bax belə deyərdim. Həqiqətən də Luka Doncic əfsanəvi performans nümayiş etdir. Ardıcıl neçə oyun 35-30 xal üzəri statistika oynadı. Yəni bu statistikanı heç kim gözləməzdi ki, yəni bu qədər özünə güc verə bilərdi. Sən sualıma ikinci cavab olaraq onu demək istəyirəm ki, Luka Doncic yanında yaxşı köməkçisi olmasa, ikinci Robin Batman, yəni Robin
Batman özüdür, Doncic'dir. Amma Robin axtarışdadır hələ də. Kim olacaq? Christian Wood olmasa gəldi. Onlar elə də yaxşı nədir. Mən inanmıram yaxşı nədir göstərir. Çünki Luka nə qədər oynamalıdır ki? Yəni bu adam çox yük düşür. İnanılmazdır ki, Luka Doncic tək başına bu qədər komandanı öz arxasınca playofflarda ən əsası nə edəcək Luka Doncic? 9 qələbə, 7 məğlubiyyət var. O maraqlıdır. Amma Şərq konfransına tərəf Milwaukee Bucks-ın adını çəkmək olar ki, inanılmaz oyun nümayiş etdirir Milwaukee Bucks. Bu gün səhər-səhərdə bəli, Portland Trail Blazers komandası məğlub etdilər. 119 səhvlərimizə 112 hesabıyla məğlub etdilər. Ya 119-111. 119-111, bəli, 112 demişdim mən. İnanılmaz oynayır Yannis Antetokounmpo. Həqiqətən də inanılmaz basketbolçudur. O parametrlər olmalı. Məsələn, Luka ilə müqayisədə o tək deyil, amma. Bəli, Drew Holiday oradadır. Chris Middleton zədəldi, hələ ki, ötən verişimizdə danışmışdıq, zədəldi. Lakin Bobby Portis'in adını qeyd etmək olar, Grayson Allen, Brook Lopez, çox ideal formadadır Brook Lopez. Hı-hı. Və bir maraqlı fakt da olur, Ruslan ilə onu danışdıq. Yannis oyundan sonra free throw məşqlərini edir, sərbəst atış məşqləri edir oyundan sonra. Və Philadelphia onlar ucuzurlar, Ruslan tərzim elər, Devin Pullum'la başa düşər bizim dediyimizi. Oyun bitib, Yannis 15-də 4 sərbəst atış atıb, bərbad oynayıb sərbəst atış xəttindən. Oyundan sonra məşq eləyir Philadelphia 76ers-in arenasında, Wells Fargo Center-də məşq edir. O məşq etdiyi vaxt pləkənlə gəlir texniki personal orada çəmbəri düzəltməyə, toru düzəltməyə. Nəsə, o götürür, deyir ki, onlara çəkilin, mən məşq edirəm. Onlar razılaşmırlar, yenə deyir, yenə də razılaşmırlar. Yəni, gəlir, həmin pləkəni əlindən tutur, itəliyir, atır yerə. Və bu, biraz sərt reaksiya verir. Azərkeşlər onu izləyirlər oyundan, bəzi azərkeşlər qalıb arenada. Və Montrezl Harrell, mərkəz oyuncusu, Philadelphia 76ers-in. Onu götürür, topu götürür, vermir. Yəni, artıq topu götürür, vermir. Deyir, bura Philadelphia deyil, bura Milwaukee deyil, bura Philadelphia-dır. Zəhmət olmasa, yəqin ki, zəhmət olmasa demir, daha kobud şəkildə işlədir sözü. Arenadan çıxır. Amma oyundan qabaq olmuşdu. Oyundan sonra, yox, oyundan sonra məşq edir. Sərbəst atışları məşq edir ki, mən 15-ə 4 sərbəst atış atdım. Oyundan sonra idi. Oyundan sonra azərkeşlər onu izləyirlər orada. Bəzi azərkeşlər qalır. Yəni məşq eləmək istəyir. O da ki, məşqi Milwaukee-də gedirlər. Burada Philadelphia-da məşq edə bilmərsən. Bax, belə bir maraqlı tərlan an yaşandı həmin vaxtı arenada. Yəni, siz belə deyim, qovurlar və sərbəst o paltar dəyişmə otağından top götürür və məşqə davam edir. Yəni, oyunçuda siz İnama baxın, ambisiyaya baxın oyuncudakı. Yəni, mən 15-ə 4 atmışam oyunda və məşq edib, mən sərbəst atışımı düzəldə bilərəm. Əslində, gedib öz təlim məşq bazalarında məşq edə bilərlər. İndi Ruslan yəqin ki, dedi o məsələni Devin Pullum'a. O, belə maraqlı. Golden State isə son maçda məğlub oldu. New Orleans Pelicans'a məğlub oldu. Özdə böyük hesabla 83-128 hesabı ilə ucuzdur. Yəni, Golden State, yəni, düz deyə, indi ötən qonaqlarımızda gəlir. Oyuncular oynamırdı, dincəlirdilər. Önəm vermirlər. Onlara əsasən play-off maçlarında biz görürük. Bəli, tamamilə doğrudur. Mən yəni, həm də bir maraqlı bir şey. Artıq rahatdırlar, deyəsən. Ümumiyyətlə, onlarda, belə deyim də, oyuna hazırlaşma, oyuna oyuncusunu qoruma yanaşması fərqlidir. Elə sənin qeyd elədiyi kimi, Luka Doncic birazdan qutaracaq. Ona görə necə olacaq, o bilinmir. Oyuncunun potensialı indi düzdür, cavandır. Amma mən hesab edirəm ki, mütləq ona bir kömək lazımdır. Houston Rockets hələ də özünə gələ bilmir. 50 cent gəlib onlara azarkeşlik eləsə də. Bəli, bəli. Yenə bərbat vəziyyətdədirlər, axırıncı yerdə. Çox az-az görünür arenalarda, amma gəlmişdi o. Gəldi, amma xeyir olmadı. New York Knicks də Oklahoma qalib gəlib 129-119 hesabı ilə. Indiana Pacers Orlando-nu üstələyib. Tərlan, bir maraqlı fakt oldu ki, bəli, bəli. Bizim verilişdə biz Golden State-i pislədik burada ki, yəni son çempionluğu, last titles, Golden State, Gatesway. Amma yox, qonaqlar elə demirlər amma. Bu aldadıcıdır vəziyyət. Qonaqlar yox, onların baş məşqçi Steve Kerr səhər o sözü dedi. Mən deyir, fikirləşirəm ki, biz bəlkə də axırıncı çempionluğumuzu qazandıq. Oradan. Bəli, artıq səfərdə səfərdə bərbad oynayırlar. Yəni, səfərdə özgüvən çox aşağı səviyyədədir. Read and react. Onların basketbolu budur. Read and react. Azərkeşdən çox şansı tərlan. Bizim çempionatda dilədi. Biz azərkeşdə elədiyimiz komandalar udur. Düzdür, biz azıq. Amma misal üçün, azərkeşdə eləyirik, həmən komandalar odur. Bilmirəm, indi oyuncuların adlarını çəkirik. Nədirsə, bu çox vacib bir məsələdir. Bəli, azərkeş vacib məsələdir. Indi Golden State də bax bu vəziyyətdədir. 50 xal, sənə oyundan əvvəl desəkdir ki, kör 50 xal atıb. Onlar nə eləyərlər Phoenix Suns komandasına qarşı? Sən təbii ki, deyirdin ki, Golden State Curry 50 xal atıbsa, 50 points, Steph Curry. Qələbə qazanıb. Amma baxırsan statistikaya ki, Phoenix Suns
Golden State'i məğlub edib. 50 xal baxmayaraq Curry atıb. Orada xal toplayanlar daha çoxdur. Yəni komanda şəklində. Komanda şəklində öz güvən. Və oyundan sonra deyirəm, nəticəni desəm ki, 50 xal Curry atıb. Səncə Phoenix qalib gəlib yoxsa Golden State? Sən Golden State deyirsən, amma baxırıq ki, Phoenix daha yaxşı da Golden State-də bircə Steph Curry də can yandıran. Arada da Klay Thompson. Klay Thompson 13-lük atdı sonuncu oyunda. Sonuncu oyunda 41 xal idi. Uddular oyunda. Bəli, 41 xal Thompson atdı, 33 xal Curry atdı. 2 oyunçu 74 xal yığdılar. Lakin amma bundan qabaq Klay Thompson 2 dənə klası öz üzərinə götürmüşdü və ona görə Golden State səfərdə uduzmuşdu. Bəli, bəli. İndi çox güman ki, Devin Pullum nə düşünür Golden State haqqında? Ola bilsin o fərqli bir fikir bildirdi. Yəni komandada bu uğursuz gedişat nə ilə bağlıdır və çoxları qeyd edir ki, o artıq favoritlər sırasında deyil. Razıdırmı bununla? Devin, do you see Steve Kerr's interview when he spoke about that Golden State not favorite at last this season? This season. Yeah, not playing very good. Yeah, I saw it. I think poor performances. I think they won the championship last year, so they were like still hanging on to that, and they had some stuff going in the off season that went viral all over social media. So I mean, Golden State is a powerhouse. They're not gonna miss the playoffs. They're gonna be right there. Somebody's gonna have to beat them. They're not just gonna give it up. So I think Steve Kerr was saying that more just for his team to wake up and start playing good basketball and not just. Hətta maraqlı şeylərə toxundu. Ki Steve Kerr onu ona görə deyə bilər ki, komandası biraz hirsli oynasın və nəticələrini düzəltsin, biraz əzimli oynasın. Düşünürəm ki, deyir bu sosial mediaya bir düşünülmüş bir şeydir Steve Kerr tərəfindən ki, bir növ oyunçulara təsir etsin. Elə belə deyək də, ondan sonra da elə bir oyun uddular da səfərdə. Bəli. Steve Kerr özü təhlükə altında deyir ki, mən inanmıram. İnanmıram. Bəlkə də Amerika Birləşmiş Ştatlarında baş məşqçisidir. İstefa ola bilər. Yox, mən çox çox çətindir. Steve Kerr çətin. O klubda birlik var. Həqiqətən rəhbərlik tərəfindən də məşqçisə inam oyunçulara. Onlar özlərinə gələ bilərlər belə deyək. O klub yəni uğursuzluq olsa belə bu məsələ. Bəli. Yox, qalacaq. Qo artıq növbəti hədəf, next step, növbəti addımlar olmalıdır komandada ki, yeni oyunçulara bel bağlayıb güvənmək. Artıq Thompson ayaqları mən dediyim problemi. Necə düşünür? Yəni Golden State-nin yeni oyunçulara ehtiyacı var. Yəni hazır ki, heyət artıq köhnəlib. Yəni onlarla uğur qazanmaq artıq sanki qeyri-mümkün hesab eləyirmi? Then what do you think? Golden State now playing with same stars. Maybe they need new rookies. No, I don't think they need new players. They got Jordan Poole, young guy. He's just got paid a max contract. He's going to be a superstar. I mean, Steph Curry's still in his prime, so as long as Steph Curry's in his prime, they'll always be a good team. But I think it's getting to a point where they're going to have to lose somebody, and I think it'll be Draymond just because he wants a max contract, and they just gave Andrew Wiggins and Jordan Poole a max contract. So I don't know if they can pay him, but I don't think they need to get a new team. I think Steph Curry's still in his prime. They got Andrew Wiggins. And Jordan Poole is a superstar in his own right coming off the bench. Eşitdiyimiz kimi qeyd elədiyi oyunçuların hamısı hələ ki o komandada olduğu müddətdə əlbəttə ki ehtiyac yoxdur cavan oyunçulara. Həm də Kerry deyir oynayırsa, məncə deyir o komandanın hər şeyi yaxşıdır. Kerry də oynayır. Bəli. İkinci sujetimiz var. Gəlin onu da izləyək NBA ilə bağlı. Daha bir sujetə baxaq, sonra qayıdaq söhbətimizi davam etdirəcəyik. Milli Basketbol Assosiasiyasının müntəzəm çempionatında mübarizə davam edir. Şərq konferansının lideri Boston Celtics ardıcıl 9 qələbədən sonra büdrüyüb. Bostonlular səfərdə Chicago Bulls-la üz-üzə gəliblər. İlk iki bölümün yekununda Chicago basketbolçuları 13 xal fərqi ilə üstün olublar. Qonaqlar fasilədən sonra da dönüş edə bilməyiblər. Bulls 121-107 hesabı ilə qalib gələrək Boston klubunun uğurlu seriyasına son qoyub. DeMar DeRozan 28 xal, 8 rebound, 4 məhsullar ötürməklə qələbədə böyük rol oynayıb. Şərq konferansında liderin ən yaxın izləyicisi Milwaukee Bucks da azarkeşlərini sevindirib. Portland Trail Blazers-ı qəbul edən komanda Yannis Adetokumbo'nun inamlı çıxışı sayəsində qalib gəlib. Yunanistanlı basketbolçu 37 xal, 7 rebound, 6 məhsullar ötürməklə Bucks'ın 119-111 hesablı qələbəsinə böyük töhfə verib. Hazırda Şərq konferansında Boston Celtics 9 oyundan sonra uğursuzluq yaşasa da, Şərq konferansında əvvəlki kimi zirvədədir. Qərb konferansında isə Utah Jazz liderdir.
here for the Bucks. Back in the winning track and pick up win number 12. Bəli, daha bir süjeti seyrettik və NBA ilə bağlı söhbətimizi davam etdirək. Başqa nələri vurğulamaq olar? Hal-hazırda turnir cədvəlinə nəzər salanda Boston Celtics'in hələ də lider olduğunu görür. Amma alt sıralarda da Houston Rockets var. Qərb konferansında, sonra Şərq konferansında Detroit Pistons, Charlotte Hornets son sıralarda və LA Lakers. Yəni bu mövsümün faciələrindən biridir. Hər dəfə sual verir, amma həm Golden State'də uğursuz gedişat var, amma onlar son çempionlar. Bəli. Los Angeles Lakers'də o inkişaf görünmür. Bax, bu nə vaxt düzələcək? Və nəyi gözləyirlər olar? İkinci sujetdən sonra bax, bu maraqlı faktı tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm. NBA'də bu həftə diqqət çəkən məqam baş verdi. Anti-rekord qeyd alındı. Deməli, Miami Heat və Washington Wizards komandalar arasında keçirilən oyun əlavə vaxta getdi. 107-106 Washington Wizards qalib gəldi. Lakin, Ruslan, sən də tərcümədə köməkli edərsən puluma. 3-2 hesabı qeyd alındı. 5 dəqiqə ərzində 5 xal. 3-2 antirekord qeyd alındı və bundan əvvəlki antirekord 1975-ci ildə elə Washington Seattle-la səhv eləmirəmsə oynayıblar. Onların oyununda overtime hesab 5 dəqiqə ərzində 3-3 qeyd alınmışdı. Overtime-da. Bu overtime-da 3-2 oldu və tarixdə belə bir hal baş verməmişdi. 3-2, yəni 5 dəqiqə ərzində NBA oyunçuları cəmi 5 xal ata bildilər. Yəni bu faktla başlamaq istəyirəm. İndi sən Ruslan bir qədər onun fikri maraqlıdır, pulumun fikri. Mən görübüm belə bir oyunu bundan əvvəl. Ümumiyyətlə pulan baxır. Yəni başqalarına fərqli olaraq baxır. Mən düşünürəm ki, o da baxıbdır. Overtime deməli 5 dəqiqə ərzində 3-2. 5 xal. Tərcümə edəsən. 5 xal. Only 5 points scored in overtime. You see that earlier? The Washington Wizards and Miami Heat. Miami Heat playing several times. 107, 5 in a row, and they shoot it like only 6 points. In overtime? Yes. No, I didn't see that. Heç vaxt görməmişim belə bir şey deyil. Ümumiyyətlə, liderlərin oyunları həmişə hamını, belə deyil, hamının başında belə bir şey var ki, Los Angeles Lakers'dir, bu liderdir. Hər yerdilərdir. Hal-hazırda biz futbol üzrə dünya çempionatı gedir və biz Tərlanla futbola baxırıq, sən az baxırsan. Amma sən ana bilir, Almanya azar keçdi. Hal-hazırda biz veriliş çəkildiyi müddətdə Argentina hal-hazırda Səudi Ərəbistan məğlub olur. 75-ci dəqiqədə. Amma belə deyək də, Messi'nin oynadığı komandanı lider görür, amma faktı düzürlər. Ona görə, əzizlərim, komanda oyunları belə sürprizlərlə doludur. Bəli, bəli. Kyrie Irving'dən də danışaq. Deyilənə görə cəzası aradan qaldırılıb və Brooklyn onun qayıdışını necə qiymətləndirərdiniz və nə düşünürsünüz bu arada? Üzür istədi Kyrie Irving bütün Yahudi icmasından üzr istədi və o dedi ki, mən antisemitizm cəmiyyətinə olaraq o cəmiyyətin üzvü deyiləm, Yahudilərə qarşı deyiləm, mənim dostlarım arasında Yahudilər var və o məşhur filmi paylaşmışdı, bildiyiniz kimi, Huey to Negroes, Wake Up Black America. Yəni, bu filmi paylaşmaq necə dərəcə düzgündür, nə qədər də düzgündür, məncə Kyrie Irving də başa düşdü ki, artıq belə bir adımlar açsa, o ümumiyyətlə maaş pul ala bilməyəcək. 8 oyunluq cəzadan sonra üzr istədi hamıdan, ən dedi mənə çətin olan məqam isə ailəmə bunu izah etməkdir. Mən ailəmə bunu necə izah etdiyimi özüm də İndiyə kimi başa düşə bilmədim ki, mən bu addımı niyə attım və üzr istədi komanda sahibindən də, yahudilərdən də artıq qayıdıb. Son oyunda da 14 xal topladı. Brooklyn Nets komandası qalib gəldi, Kevin Durant başda olmaqla və Kevin Durantin Chris Haynes-ə açıqlaması var. Maraqlı açıqlama verib, müsahibə verib ki, yanında gəzən oyunçular, belə deyib özü də, Joe Harris, Nick Claxton, Royce O'Neal, Edmund Sumner, mən bunlarla gəzirəm və mən görün kimlərlə oynayıram. Yəni, belə demək istəyib. Sonra da ki, o xəbər onlara çatdıqdan sonra həmin oyuncuların ailə üzvləri onlara xəbər veriblər və Durant qayıdıb deyib ki, mən indi bu söhbətdən sonra komanda oyuncularımın yanında, meydançada irəliyərkən, oynayarkən, hücum edərkən utanıram. Yəni, onlar səhv başa düşdülər məni. Yəni, mən bu mənalı demək istəmirdim. Yəni, demək istəyirəm ki, Brooklyn əhalisi, Brooklyn tamaşaçıları məndən New York insanları məndən qələbə gözləyir, lakin mən hansı oyuncularla mübarizə aparam? Oyuncularım, mənim dostlarım səhv başa düşə bilərlər. Ümumiyyətlə, Tərlan, Brooklyn-də vəziyyət ürəyəçan deyil, qalma-qal yaşanır komandada, hər bir sahədə. İndi bilək, görək necə olur. Bəli, görək necə olur Brooklyn.
Mən qeyd etdim ki, mənim favoritim Şərq konfransında bu ildə yenə bilməyən al şəkildə Milwaukee Bucks komandasıdır. Yannis o komandada olacağı halda, yəni onun qarşısını Chris Middleton, Jrue Holiday and Yannis. Saxlamaq qeyri mümkündür. Kyrie Irving haqqında nə fikirləşir onun son başına gələn hadisələrlə bağlı? Bu maraqlı olar. Kyrie Irving. What do you think about him? What I think? You said before. Antisemitism. About you. Antisemitism. Oh, yeah, that's... He playing like a bad boy, you know? Yeah, I think Kyrie... First of all, I don't want to say anything that's gonna, you know, but Kyrie just, I think he wants to speak out on certain things, and I think he was a little misinformed on what the film that he put out there actually meant. So I don't think he maliciously did it to hurt anybody's feelings, I think he just was misinformed. But as a basketball player, I love Kyrie Irving. He's one of the most skilled players I've ever seen in my life. Maybe the most skilled player, dribbling, shooting. But I think that situation, he was just misinformed, and I think he just spoke when he probably shouldn't have spoke or put something out. Formadan düşübdü, sadece başlayıb belə özünə məxsus olmayan şeydir. Bad language, very bad, Kyrie. I think it was a lot of it was he was letting the media was getting to him, all the questions, and I think he kind of regretted putting what he put out there. I think he kind of regretted that, and I think that caused his body language to go bad, just because I think he's a guy, him and Kevin Durant both are guys that just want to focus on basketball and playing basketball, and he kind of stepped out of his lane and posted something that he shouldn't have, and ulduzluq elə də sən adam yorulur arada. Arada istəyirsən elə adi bir insan kimi olasan. Yəqin ki o da onu bacarır. Yəni belə başa düşdüm ki, Kyrie Irving-in artıq peşman olduğunu və bundan sonra mən elə düşünmürəm. Mən düşünmürəm o peşman olduğunu. Bəli, bəli, eləmir. Düzdür, Ruslan. Gedib Boston'un loqotipinə ayağını silir. Düzdür, Ruslan. Belə bilsən, yəni kişini davam etdirən insan. Bəli, boy da belə özünü bilsən necə aparır. Yəni kini davam etdir. Özünü bilsiz kimi oxşadır. Mən dedim bəlkə sən təfə. Məhəmməd Əliyə oxşadır özünü. Martin Luther King'ə bənzətməyə çalışır. Bunda nəsə var ki, bu... Kərim Əbdülcabbara nəsə demək istəyirəm, amma bilmirəm. Qara dərli insanların haqlarını müdafiə edən kimi. Our black man, all black man, Kyrie Irving haqlarını onları müdafiə edir yəni. Hə, save it his right. Save it his right. Onları bəli. He's so qəhrəman. Hero, hero. Prezident özünü, olmaq istəyir. Bəli, özünü qəhrəman kimi qələmə verir. Təbii, amma qəhrəman kimi sən qələmə verə bilmərsən. Oyun yaddan çıxır da. Sən basketbolçusan, bəs çox insan dedilər ki, ona Kyrie Irving formasını çıxartdıqda, yalnız sadə bir insandır. Yəni, o, amma onu basketbolda tanıyırım. Nə siyasətdə və yaxud da başqa yerlərdə Kyrie Irving'i yəni basketbolçu kimi hamı tanımaq istəyir. Və dünyanın düz olmasını bəhs edən insan, Ruslan dediyi fikirlərlə tam razıyam, 100% razıyam. O nə qədər də üzrxahlıq mesajları versə də, yəni daxilində yenə də bəzi insanlara, necə deyim, qara dərli olmayan insanlara... Nəticə odur ki, turnir cədvəlində aşağıdadılar. Hər kəs öz belə deyə, hərəkətlərinə layiq yerindədir. Bəli. Artıq bir dəqiqə vaxtımız qalıb. Avroliqadan danışmaq üçün vaxtımız çox azdır, təəssüf ki. Amma turnir cədvəli nəzərə saldıqda Fenerbahçe'nin lider olduğunu görür. Olympiakos ikinci yerdədir, Monaco üçüncü yerdədir. Gəlmişkən Fenerbahçe ilə Monaco üzrə gələcəklər və sən son fikirlərin çox qısanmı? Bəli, çox qısa onu deyərdim ki, Avroliqanın tarixində rekord qeydə alına bilərdi son həftədə. Fenerbahçe Beko komandası meydan daxilindən 45 dəqiq atış yerinə yetirdi. 46-cı olsaydı rekord olardı. Bundan əvvəl Bavariya, Baskonya, Panathinaikos və Bologna, Virtus Bologna, Kinder Bologna adlanırdı həmin dövrdə. 45 dəqiqə atışı onlar yarılaşdırıb, bir cəmi atışı qalmadı. Fenerbahçe Beko yoluna inamla davam edir və bu gün də Monaco ilə onların çox gərgin, maraqlı... Will Beckham, Hayes yaxşı oynayırlar. Bəli, Will Beckham, Nigel Hayes, Motley, super oyunçudur Motley. Jonathan Motley, do you know? Amazing player. Çox gözəl oyunçudur. Motoru, necə deyərlər, belə Lorin desək, çox yüksək səviyyədədir. Və onu əlavə etmək istəyirəm ki, Milano komandası çox pis vəziyyətdədir və sonuncu oyunda Partizan komandası Stark Arena'da 20 min tamaşaçının arasında onlar Maccabi Tel Aviv'ə qalib gəldilər, gəlməyi bacardılar. Azarkeş də sanki mən sosial mediada paylaşmışdım, boğdu Azarkeş onları. Hakimlərin haqsızlığı yaşandı, bir qədər Partizana qarşı tərəddüdlər var idi. Və ən sonda əlavə eləmək istəyirəm ki, Milano'nun baş məşqçisi Ettore Messina, yəni görün o insan Kevin Panther kimi ulduzu əldən verəndən sonra və yenə də burada sübut olundu ki, Obradovic Messina'dan həmişə bir addım qabaqdadır və Panther
Avroliqadan Avrokuboka getdi, Avrokapa, Evrokapa getdi və bu o deməkdir ki, Kevin Panter orada üstündən işləməyi çox sevir, məmnundur və mən inanıram ki, bu mövsüm Partizan və digər komandalar hansı ki, əsas liderlərə, Barcelona'ya başarır ola bilərlər. Vaxt bitir, sən dayanma. Bəli, Avroliqa çox maraqlı danışmaq əslində lazımdır. Başa düşürəm sənə, amma təəssüf ki, vaxtımız artıq yekunlaşıb. Mən hamınıza təşəkkür edirəm. Thanks for joining us and wish you all the best. Thank you. Növbəti verilişlərdə yenidən görüşəcəyik inşallah. Əziz tamaşaçılar, basketbolu izləyin, basketbola baxın və basketbola gəlin. Oynayın. Gedin basketbol oyunu. Və Sərhədçi idman mərkəzindən dəvət edirik hamını. Gəlin Sərhədçidə hazır keçirik. Giriş pulsuzdur. Oyunçuları həm də özünüz də başlayın. Yəni, yaşınız azdırsa artıq basketbolla məşğul ola bilərsiniz. Bunun üçün hər bir şərait var. Bu həftəlik isə bu qədər, yenidən görüşməyə və işləməyə bir ilə sağ olun, salamat qalın.